Salamlar, siz Invest Akademiya kanalındasınız və sizinlə mən Fərid. Bu videoda ABŞ xəbər məkanı haqqında danışılan və aktual olan resesiya mövzusunda danışacaq. İqtisadiyyatda gözlənilən repressiya və problemlər barədə xəbərlər, xüsusən də əhəmiyyətli miqdarda pul itirmək riski ilə üzləşən investorlar arasında narahatlıq yaradır. İqtisadi proqnozlara görə, Almanya artıq resesiya uğrayıb və 2023-cü ildə vəziyyət daha da pisləşəcək. Getdikcə daha da pisləşəcəyi gözlənilir. Bununla belə, dövrün sonuna doğru müəyyən qədər bərpa müşahidə edə bilərik. Bu videoda resesiyanın nə olduğunu, Wall Street iqtisadçılarının nədən danışdıqlarını və siz və mən bundan narahat olmalıyıqmı suallarını cavablandıracaq. Üstəlik, resesiyaya necə hazırlaşmalı və investorların 2023 və 2024-cü illərdə nə etməli olduğunu müzakirə edəcəyik. Faydalı məlumat və resesiya zamanı investisiya haqqında məsləhətlər üçün bu videonu qaçırmayın. Gəlin, çətin vəziyyətlərdən çıxış yollarını birlikdə axtaraq. Yaxşı, başlayaq. Resesiya nədir? Bu söz nə deməkdir? Resesiya ölkədə iqtisadi fəallığın əhəmiyyətli dərəcədə azalmasının baş verdiyi iqtisadi tənəzzül dövrüdür. Əvvəllər bu termin ÜDM-in ardıcıl 2 rüb azalması və ya GTB contraction kimi tanınan termin idi. Əgər bir ölkədə məsələn 5%-lik ÜDM artımı vardırsə, lakin inflasiya daha yüksəkdirsə, deməli əslində iqtisadiyyat ciddi şəkildə inkişaf etməyib. Lakin müasir dünyada bu köhnəlmiş texniki tərifdir. Hazırda müxtəlif iqtisadi göstəricilər toplayan və onları vahid indekslə birləşdirən İqtisadi Statistika Bürosu fəaliyyət göstərir. Onlar bu indeksə əsasən ölkənin resesiyada olub-olmaması ilə bağlı nəticə çıxarır. Əgər köhnə tərifi rəhbər tutsaq, mənfi artımın 4-də 2-si, onda biz yəni qlobal fond bazarı 2022-ci ildə artıq resesiyada idi və çox güman ki, biz indi də bu vəziyyətdə idik. Lakin daha müasir tərifə sadiq qalsaq, deməli hələ də resesiyada deyilik. Çünki İqtisadi Statistika Bürosu müvafiq məlumat verməyib. Bu, resesiyanın nə qədər dəhşətli olmasından, nəticələrin necə olacağını danışmazdan əvvəl, indiki durumun səbəblərindən danışaq. İqtisadiyyat niyə indiki vəziyyətə gəlib? Gəlin, bu dövrün əvvəlinə qayıdaq. 2020-ci ildə COVID-19 pandemiyasının başladığı və bütün dünya iqtisadiyyatlarının durğunluğa gətirdi. Bu vəziyyətin öhdəsindən gəlmək üçün ABŞ və digər ölkələr pul kütləsini əhəmiyyətli dərəcədə artırmağa başladılar. Bu, istehlakı stimullaşdırmaq üçün xalqa pul paylamaqla həyata keçirilib. Bu, pul kütləsinin artmasına səbəb oldu. Lakin bazarda mövcud olan malların sayı dəyişməz qaldı və ticarətdə qoyulan məhdudiyyətlər səbəbindən hətta azaldı. Beləliklə, böyük miqdarda pul məhdud miqdarda mal üçün rəqabət apardıqda inflyasiya baş verir. 2020-ci ildə biz hələ də inflyasiya əhəmiyyətli bir artım görmədik. Çünki mallar hələ də anbarda idi və onların alınması məhdudiyyətlər var idi. Lakin iqtisadiyyat bərpa olunmağa başlayan kimi, biz inflyasiyanın yüksəldiyinin şahidi olduq. Böyük miqdarda pul daha az miqdarda mal üçün yarışmağa başladı. Məsələn, ABŞ-da biz inflyasiyanın 0,65%-dən 1,37%-ə yüksəldiyini gördük. Lakin digər amillərə görə vəziyyət daha da pisləşdi. İnflyasiyasının sıçrayışına Avropanın müasir tarixində ən böyük müharibəsi də səbəb oldu və bu, enerjinin qiymətini kəskin şəkildə artırdı və təchizat zəncirini pozdu. Avropanın enerji sistemindən ticarətlə bağlı problemlər və məhdudiyyətlər yarandı. Bütün bu amillər nəticəsində iqtisadiyyat çətin vəziyyətə düşüb və indi resesiya riski yaranıb. Mövcud vəziyyətin səbəblərini başa düşməklə nəticələrə daha dəqiq qiymətləndirə və onlara hazırlaşa bilərik. Bir çox şirkətlər öz məhsullarının istehsalında problemlərlə üzləşdilər. Birincisi, onlar qaz və neft kimi resursların bahalaşması ilə üzləşirlər. Bu, daha yüksək istehsal xərclərinə və aşağı mənfəət marjasına səbəb ola bilər. Bu, resursların tədarükünün məhdudlaşdırılması vəziyyəti daha da çətinləşdirə bilər. Bundan əlavə, ABŞ Federal Ehtiyat Sistemi, FED, kəmiyyət yumşaldılması, yəni Quantitative Tightening, QT kimi siyasətdən istifadə edərək dövriyyədə olan pul kütləsini azaltmaq qərarına gəlib. Bu deməkdir ki,
Onlar balanslarını azaltmağa, pulları dövrədən çıxarmağa başlayıblar. Nəticədə, dövrədə olan pulun ümumi həcmi azalır və insanların ixtiyarında daha az pul qalır. Beləliklə, pul kütləsinin azalması, resurs qiymətlərin artması və inflyasiyanın artması insanların daha az pula sahib olmasına səbəb ola bilər. Bu faktor bütövlükdə iqtisadiyyatda mənfi təsir göstərir. Bu, istehlakçı tələbin azalmasına səbəb ola bilər və işgüzar fəallığın zəifləməsinə gətirə bilər və nəticədə resesiya başlaya bilər. Bəli, düz başa düşürsünüz. İnflyasiya pulun alıcılıq qabiliyyətinə təsir edir. Çünki mal və xidmətlərin qiyməti qalxdıqca, xərcləyə biləcəyiniz pulun miqdarı azalır. Uçot dərəcəsinin artılması adi vətəndaşa da öz təsirini göstərir. Bir nümunəyə baxaq. Tutaq ki, bir adamın nəqliyyat, yemək, təsərrüfat xərcləri, ailə və borc ödənişləri, yəni ipoteka, avtomobil krediti və s. xərcləri var. Əgər bank uçot dərəcəsi qaldırılsa, bu o deməkdir ki, onun borcları üzrə də faiz artır. Nəticədə, borc ödənişləri artır və insan öz gəlirinin böyük bir hissəsini borc ödənişlərinə ayırmağa məcbur olur. Bu, onun digər zəruri, məsələn, malların alınması, xidmətlər və ya ailə xərcləri üçün xərclərini azalda bilər. Odur ki, uçot dərəcəsinin artması ilə sadə vətəndaşın alıcılıq qabiliyyəti və müəyyən mal və xidmətlərin ələ çatanlığı azalır. Bu da öz növbəsində bu sektorlardakı bizneslərə mənfi təsir göstərir. Çünki onların müştəriləri azalır. Tələbin azalmasına və mənfəətin düşməsinə cavab olaraq, müəssisələr vəziyyətin öhdəsindən gəlmək üçün tədbirlər görməyə məcbur olurlar. Buraya marjaların azaldılması, işçi qüvvəsinin azaldılması və ümumi əməliyyatların optimallaşdırılması da daxil ola bilər. Lakin bəzi müəssisələr belə şəraitdə ayaqda qala bilməyəcək və bağlanmaq məcburiyyətində qalacaqlar. Bundan əlavə, xərclərin azaldılması və müəssisələrin bağlanması işsizliyin artmasına səbəb olur. İşsizlərin sayının artması, işsizlik müavinətləri və digər dövlət proqramları kimi sosial dəstək sistemlərinə təzyiq göstərir. Bu, həm də iqtisadın təzyiq göstərir və daha çox sektorun kişirməsinə və ümumi iqtisadın qeyri-sabitlik səviyyəsinin artmasına səbəb ola bilər. Beləliklə, resesiyanın nəticələrinin iqtisadiyyatın daralması, işsizliyin artması, müəssisələrin bağlanması və sosial-iqtisadi vəziyyətin pisləşməsinə daxildir. Bütün bunlar bir-biri ilə bağlıdır və iqtisadiyyatın daha çox təzyiq göstərə və onun bərpasına çətinləşdirə bilər. Resesiya 4 kateqoriyada bölünə bilər. Birinci kateqoriya Valuation Recession adlanan və ya aktivlərin yenidən qiymətləndirilməsidir. Bazarın böyüdüyü, ödəyimin artdığı bir vəziyyətə təsəvvür edin və biz davamlı olaraq artan bir növ indeksa investisiya edirik. Bu zaman bir çox investor şirkətləri yüksək qiymətləndirir. Onların çoxlu pullar və onlar müəyyən şirkət üçün deyək ki, illik mənfəəti PE 10 qatını ödəməyə hazırdılar. Lakin zaman keçdikcə, investorların pulları daha az olur və onların bəziləri bazardan ümumiyyətlə çıxır. İndi eyni şirkət üçün daha az məbləğ ödəyə bilərik. Şirkətlərin maliyyə göstəricilərinin dəyişməz qalmasına baxmayaraq, biz daha az ödəniş etməyə hazırıq. Bu, valuation recession adlanır. Biz bunu bu yaxınlarda 2022-ci ildə 20-25 PE ödəməyə hazır olan bir çox şirkətlərin indi 15-də qiymətləndirildiyi və gələcəkdə hətta 10-a düşə biləcəyi zaman gördük. Düşən bazar və nağd pulun azalması ilə insanlar aktivlər üçün daha aşağı qiymətlər və qiymətləndirmələr ödəməyə hazırdılar. Bazar pik həddə olanda hər kəsin pulu çox olur və onlar artıq ödəməyə hazırdılar. Lakin pullar şirkətdən çıxmağa başlayanda onun balansının azaldığını görürük. Məsələn, əgər bir şirkət balansında 1 milyard dollar var idisə və indi 9 milyon dollar qalıbsa, bu o deməkdir ki, 100 milyon dollar artıq şirkət üçün borc, istiqraz, səhm və ya digər emisiya şəklində mövcud deyil. İnsanlardan gələn nağd pul azaldığına görə, onlar öz aktivlərini satırlar və şirkətin balansında pul azalır. Nəticədə, şirkət inkişafa və yeni məhsul xəttlərinə investisiyaları azalda bilər. Bu da resesiyanın təsirli ikinci mərhələsidir. Şirkət inkişafa kifayət qədər pul ayıra bilməyəndə isə, rəqiblərdən geri qalmağa başlayır. Şirkət geridə qaldıqca gəlirlər azalır.
Məsələn, şirkət əvvəllər yeni müştərilər cəlb etmək üçün satışa ildə 1 milyon dollar investisiya etmək imkanına malik idi. Lakin yeni satıcılar texnologiya və CRM sisteminin tətbiqi üçün məhdud vəsait olduğundan onlar daha az qazanmağa başlayırlar. Bu, şirkətin gəlirlərinin azalması kimi tanınan resesiyanın 3-cü mərhələsi və nəticəsidir. Başlamaqdan öncə, buraxılışımızın sponsorunu qeyd etmək istəyərdim. Bu, taksi Ulduz 9111-dir. Sərfəli qiymətə, yüksək xidmət. Bununla belə, resesiyanın təsiri korporativ gəlirlərin azalması ilə məhdudlaşmır. Tezliklə, resesiyanın əmtəə tənəzzülü adlanan 4-cü və son mərhələsi gəlir. Bu mərhələdə şirkətlər satıla bilməyən məhsul problemi ilə üzləşirlər və onların mal ehtiyatları böyük miqdarda toplanır. İstehsalı müvəqqəti dayandıraraq və obyektlərin bir hissəsini bağlamağa, şirkətin işçi qüvvəsini azaldmağa məcbur olurlar. Bu, məhsul tədarük zəncirinin pozulmasına gətirib çıxarır. Məsələn, ABŞ hərbi sənaye kompleksi bu problemlə indiki müharibə zamanı Stinger Zenit raket komplekslərinin istehsalının dayandırıldığını aşkar edikdə üzləşdi. Bir çox tədarük zəncirləri yenidən qurulmalı olundu. Eyni hal Rusiyanın enerji sektoru ilə baş vermişdi. Bir çox şirkətlər öz məhsullarını ixrac etməyə və dayandırdılar və neft yataqlarını bağlamağa məcbur oldular. Sonra mümkün olsa belə işi bərpa etmək üçün çətin və bahalı olur. Belə ki, resesiyanın 4-cü mərhələsində istehsalın dayanması mövcud inventarların satışını gətirib çıxarır və yeni məhsullar istehsal olunmur. Bir müddətdən sonra tələb yenidən bərpa edildikdə biz özümüzü yenidən artım mərhələsində görürük, lakin artıq istehsal gücü olmur. Bu, tələb və təklif arasında balanssızlığa gətirib çıxarır və bu, resesiyanın 4-cü mərhələsidir. Və belə dalğalarla biz iqtisadiyyatın dünyasında səyahət edirik. Analitiklərin fikrincə, biz indi gəlir resesiyasındayıq. Biz şirkətlərin potensial olaraq bu il və gələn il mənfəətini itirə biləcəyi sarı nöqtədəyik. Oxşar ssenarilər əvvəllər resesiya dövrlərində, məsələn 2008-2009-cu illərdə daşınmaz əmlakın bumu səbəbindən səhm üzrə indeks mənfəətin 17%, 2020-ci ildə isə 32% azaldığını zaman baş verib. Gəlir indeksinin tarixi vəziyyətlərini nəzərə salsaq görərik ki, 2019-cu ildə indeks 137 olub. 2020-ci ildə isə hər şey rəngidiyi və şirkətlərin satış problemlə üzləşdiyi zaman gəlir 124-ə düşüb. Sonra stimul bazarı yüksəlməyə başlayıb və zirvədə 198 gəlir indeksinə çatdıq. Lakin sonra gəlirlərdə azalma oldu və Shiller'in S&P 500 üzrə hesabatına görə cari indeks 175 ətrafındadır. Əslində, biz artıq qazanclarda azalma müşahidə etmişik, lakin ABŞ-dakı analitiklər bu tendensiyanın davam edəcəyini və böyük ehtimal ki, indeksin 140-145 civarında aşağı düşəcəyini gözləyirlər. Bu, pandemiya və müharibə olmasaydı, 2018, 19 və 20-ci illərdə müqayisədə şərti olaraq balanslaşdırılmış artım olmalı idi. Gələcəkdə sizinlə bir resesiya şahidi olma ehtimalımız nə qədərdir? Düzgün cavab, dünyada heç kim, heç bir analitik belə bunu bilmir. Bazar gözlənilməzdir. Müharibə sabah başa çatarsa, ümumilikdə yeni ticarət sisteminə çıxışımız olacaq. Amma bunun necə təşkil olunacağını bilmirik. Riski azaltmaq üçün 4 əsas sahəyə diqqət etməliyik. Birincisi, resesiyadan çıxmağın yollarından biri ucuz enerjiyə çıxış ola bilər. Bu, bizə daha az xərclə məhsul istehsal etməyə imkan verəcək. Ucuz enerji, günəş, nüvə və sintez enerjisi kimi müxtəlif mənbələrə əsaslana bilər. Həmçinin hidrogen, əgər yaxın gələcəkdə bu sahədə hər hansı bir irəliləyiş olarsa. Ucuz enerji həmişə bazarın inkişafına kömək edir və onun böyüməsinə stimullaşdırır. İkincisi, resesiyanı aradan qaldırmağa qadir olan digər amil ucuz resurslara çıxışdır. Hərbi münaqişə bitsə və ya Rusiyada parçalama baş verərsə, bütün dünya ucuz əmtəə resurslarına çıxış əldə edə biləcək. Bu, metallar, neft, qaz və digər mallar ola bilər. Resursların ümumi ucuzlaşması istehsalın və sənayeləşmənin inkişafına yeni təkan verir. Məsələn, nisbətən desək, tramvayların tikintisi daha sərfli olacaq və daha ucuz qiymətə satıla bilər ki, bu da son nəticədə insanların təyinat yerinə daha tez çatmasına şərait yaradacaq. Beləliklə, resursların ələ çatanlığı və iqtisadiyyatın inkişafı arasında əlaqə mövcuddur. Ümumiyyətlə, resesiyadan çıxmaq üçün
bu amillərə diqqət etməliyik. Ucuz enerji və ucuz resurslara çıxış. Bu iki aspekt bazarın inkişafına mühüm təsir göstərir və iqtisadiyyatın artımını stimullaşdırır. Resesiyanı aradan qaldıra bilən üçüncü amil ucuz işçi qüvvəsinə çıxışdır. Əgər bir çox istehsal müəssisələri Çindən kənara, məsələn, Hindistana və ya Vietnama köçsə, biz istehlak səbətimizin maya dəyərini azaldan ucuz məhsulların meydana çıxacağını görəcəyik. Bu proses yaxın 10-20 il ərzində malların mövcudluğunun artmasına səbəb ola bilər. Dördüncü amil işin səmərəliyinin artmasıdır. Əgər eyni işçilər eyni məhsulu istehsal edirsə, lakin daha tez və səmərəli istehsal edirsə, bu resesiyanı aradan qaldırmağa kömək edir. Bu kateqoriya süni intellekt, müştəri münasibətlərin idarə edilmə sistemləri, yəni CRM, bulut saxlama və digər onlayn texnologiyalar daxildir. Müqayisə üçün, əvvəllər biz səhmləri almaq istəyəndə bütün proseslər broker vasitəsilə aparılırdı. Uzun, bahalı və əlverişsiz idi. İndi məlumatların onlayn ötürülməsi texnologiyaları sayəsində səhmlərin demək olar ki, ani əldə etə bilərik. Səmərəliyin artması mənbələri arasında bəzi pozitiv hərəkətləri görürük. Birincisi, süni intellektdir. Teoretik olaraq bir çox sahələrdə səmərəliyi əhəmiyyətli dərəcədə artıra bilər. Bir nəfərə əvvəllər 7 nəfər tərəfindən görülən işi görməyə imkan verir. Əmək bazarında ixtisara düşən insanlar yenidən hazırlıq keçsə və yeni fəaliyyət sahələrində iş tapa biləcəklər. İkinci amil biotexnologiyadır. O cümlədən gen terapiyası. Bu, insana daha 10 il daha çox işləmək imkanı verməklə onun məhsullar yaşını uzadır. Bu, çoxlu sayda yeni işçilərin yaranmasına səbəb ola bilər. Bu da çox faydalıdır. Virtual reallıq, VR texnologiyaları və Apple'ın bəhs etdiyi digər texnologiyalar da öz tövbəsini verə bilərlər. Təbii ki, SpaceX-in 5-7 ildən sonra çıxarmağa başlayacaq kosmik resursları da unutmaq olmaz. Bu, ucuz resurslara çıxış demək olacaq və əlbəttə ki, robototexnikanı qeyd etməyə dəyər. Generativ süni intellekt, GPT kimi bir növ texnoloji irəliləyiş baş verərsə, bu, daha çox malın, daha az pulun ucuz rəqabətinə apardığı və deflasiyaya səbəb ola bilər. Bu da öz növbəsində qiymətlərin aşağı düşməsinə gətirib çıxarır. Beləliklə, süni intellektin, biotexnologiyanın, virtual reallığın, kosmik resursların və robot texnikasının inkişafı və tətbiqi resesiyanı aradan qaldırmağa və iqtisadi artımı stimullaşdırmağa kömək edən amillərdən birinə çevrilə bilər. Yaxşı, gəlin əsas suala cavab verək. Siz və mən şəxsən resesiyadan necə hazırlaşa bilərik? Burada bəzi məsələlər var. Əgər hər hansı bir borcunuz varsa və tezliklə onları yenidən maliyyələşdirməyə olacaqsınızsa, onları ödəmək daha yaxşıdır. Bu, xüsusilə ABŞ üçün doğrudur. Əgər əvvəllər ipoteka məsələn 2-3% idisə, indi bankdan və regiondan asılı olaraq artıq 6-7, bəzən isə 8% təşkil edir. Bu müddət ərzində istər şəxsi, istərsə də şirkət üçün kreditlərin olmaması daha yaxşıdır. Yüksək faizlə həddindən artıq kredit götürməməyə çalışın və hər şeyi tez ödəmək daha yaxşı olar. Heç bir resesiya olmasa belə, bu anı sakitcə keçirmək və birdən-birə pula ehtiyac olduymadığınız vəziyyətdə qaçmaq daha yaxşıdır. Həm də məncə, gəlirli gələcək üçün təxirə salınan şirkətlərdən qaçmaq daha yaxşıdır. Bunlar hələ də qazanc əldə etmirlər, onların böyük investisiyalar üzrə müsbət nəticələr əldə edə biləcəklərinə zəmanət yoxdur və biz daha çox iflaslarla üzləşə bilərik. Daha əvvəl gördüyümüz kimi, həm banklar, həm digər texnologiya şirkətləri və kripto layihələrində kimi. GitLab kimi bir sıra şirkətlər də var ki, onlar hələ də gəlirli deyil və bir neçə ildən sonra uğur qazana bilməyəcəklər. Ona görə də bu şirkətlərin böyük borcları varsa, yaxşı olar ki, müvəqqəti olaraq onlardan qaçaq və 1-2 ildən sonra onları qayıda bilərik. Həmçinin, yüksək faiz dərəcəsi olduğu müddətcə istiqrazları diqqət etdirmək vaxtıdır. Bu, bizə yüksək keyfiyyətli və bahalı istiqrazları, məsələn, TLT-ni almaq imkanı verir. Bu yaxınlarda bu mövzuda bir videomuz çəkilib. Onun linki təsvirdə olacaq. SHY də maraqlı görünür. İndi resesiya ilə üzləşdiyimiz və əvvəlki yarım ildə artıq xeyli sayda səhm aldığımıza görə düşünürəm ki, investisiya portfelimi üçün daha çox istiqraz almağa başlamağın vaxtıdır. Bunun nə olduğu ilə maraqlanırsınızsa,
Bu mövzuda tam təhlil etdiyimiz video icmalı var. Hansı konkret səhmləri aldığım və ya onları haradan ala biləcəyinizi bilmək istəyirsinizsə, videonun altındakı təsvirdə daha ətraflı danışdığım Telegram kanalımıza keçid var. Bu sadə addımla biz birincisi əsəblərə, ikincisi çox güman ki, pula qənaət etməyə imkan verəcək. Bir çox şirkətlər böyüməyə və böyük məbləğdə pul yığmağa davam edəcəklər və Fed Jerome Powell'ın rəhbərliyi altında borcları ucuzlaşdırmaq üçün hələ də faiz dərəcələrini azaltmayıb. Yəqin ki, 2024-cü ildə nə vaxtsa bunu görəcək. Ümid edirəm ki, indi bunun necə işlədiyini və niyə resesiya ətrafında bu qədər hype olduğunu daha yaxşı başa düşə bildiniz. Yeni dövrəyə daha çox hazırlıqlı bir portfellə gələcəksiniz. Biz şirkətlərdən ixlas olacaqsınız və ən azından onları portfelinizə əlavə etməyəcəksiniz. Bizim Invest Akademiya Telegram kanalımız var. Orada ətraflı müzakirələr aparırıq. Sizin də fərq edir. Növbəti videoda görüşənədək.